Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində Jamaz saytının baş redaktoru Fikrət Fərəməzoğlunun cinayət işi üzrə məhkəməsinin baxış iclası keçirilib. Hakim Eldar Mikayılovun sədirliyi ilə keçirilən prosesdə Fikrət Fərəməzoğlunun vəkilləri Elçin Sadıqov və Cavad Cavadlı çıxış ediblər. Onlar maddi sübutların götürülməsi haqqında protokoldakı imzaların ekspertizadan keçirilməsinin və kimə məxsus olmasının müəyyənləşdirilməsini tələb ediblər. Deyiblər ki, həmin imzalar müvəkkilimizə məxsus deyil. Məhkəmə vəsadəti təmin etməyib. Növbəti proses yanvarın 15-də keçiriləcək. Kanal 13-ün xüsusi müxbiri Teymur Kərimov prosesdən sonra Fikrət Fərəməzoğlunun həyat yoldaşı Faiqə Nüsrəti ilə həm söhbət olub. Məhkəmə zamanı Elçin Sadıqov və Cavad Cavadlı vəsadət qaldırdı, imza saxtalaşdırıb, bütün protokolların altına saxta imza atıblar. Hakim Fikrətin sözün və vəkilinin sözünü saymadı, amma 4 nəfər üzə duranın sözü ilə vəsadət təmin eləmədi. Növbəti məhkəmə iclasına uzatdı. Ayın 15-i, ayın 15-inə. 15-i saat 3-də qaldı. Qaldı orada. Heç bir saxta işdi də, saxta işdi. Geylə müşavirə, geylə yuxarıdan dəsturların alınla gəlib. Boş söhbətlərdir. Bunlar məhkəmə şoudur ki, yaradıblar. Bəs bu zərər çəkmiş qismində bu məhkəmədə iştirak edən adamların tələbləri nədir, nə istəyir? Tələblər odur ki, heç nə, tutuquşu kimi nörgədiblə ötürüblə ortalığa. Deyir, dur, zərər çəkmə miqdarı və denə. Deyir, mən getdim onun elə bir şey, nə oxuru? Deyir, mən getdim onların evlərinə, onun sualı ilə, bunun cavabı ilə heç bir dəxli yox idi. Çünki örgədiblə ötürüblər bura. Bandatdəl örgədib ötürüb də məhkəməyə bilərlər. Heç bir şey. Yəni, bu həmən adamlar nə məqsədlə, yəni fikrətlərin üzrünə dururlar ki, örgədiliblər ki, cücə dur bunların üzrünə, biz tutaq. Necə? Cüyət pul alıbdır, amma Fikrət iş olaraq tanımır. Bəs necə olur ki, əgər tanırsa, niyə antina uyğunlanması eləmirlər, niyə imza saxtalaşdırıblar, əgər düzdürlər, əgər Fikrət onlardan pul alıbdır, niyə bu işlər təmin eləmir? Təmin eləsində də desinə pul alıbdır. Antina danışıqların cətisində desinə pul alıbdır, amma eləmirlər, çünki eləməzlər, çünki saxtadır. Bu məhkəmədə nə görürsünüz? Heç nə. Heç nə, saxta məhkəmə, saxta iş, saxta istintaq, hər şey saxta. Umum məhkəməyə mən Allahın məhkəməsinə tapışırmışam. Mən uşaqlarımın məhkəməsi buna cavab verəcəkdir. Heç nə, umum məhkəmədə nə gözləyəcəm? Söndür istəmirəm.